Narkotikin təsiri altında avtomobil idarə edən sürücü. Son vaxtlar bu tip xəbərləri daha çox eşidər olmuşuq. Bu dəfə bu hal Qusarda yaşanıb. Ağdaşda da oğurluq və narkotiklərin satışı ilə məşğul olan ümumilikdə 5 nəfər tutulub. Oğurluq hadisələrindən biri isə belə baş verib. Evyəsi ustaya inanaraq ona həyətini, evini etibar edib. Usta isə bu məqamdan çox təəssüf ki, nəfsinin istədiyi kimi istifadə edib. Arda sujetimizdə. Qusarda narkotikin təsiri altında avtomobil idarə edən sürücü ifşa olunub. VAZ-2106 markalı nəqliyyat vasitəsinin sürücüsü Zamir Vəlimətov yol hərəkəti qaydalarını köbut şəkildə pozduğuna görə saxlanılıb. Sürücünün narkotik vasitənin təsiri altında olması şübhə doğurduğundan o tibbi müayinədən keçirilib. Müayinənin nəticəsinə əsasən həmin şəxsin narkotik vasitənin təsiri altında olması sübuta yetirilib. Narkotik vasitənin təsiri altında avtomobili idarə edərkən saxlanmışam. Narkotik vasitənin hansı növündən istifadə eləmişdiniz? Marihuana. Peşmansız tutduğunuz əmələ görə? Bəli. Ağdaşda da oğurluq cinayətləri törədən və narkotiklərin qanunsuz dövriyəsi ilə məşğul olan ümumilikdə 5 nəfər tutulub. Rayonun Yuxarı Qəsil kəndi ərazisində 220 metr uzunluğunda rabitə kabillərini oğurlamaqda şübhəli bilinən rayon sakinləri Nicat Qarayev və Elcan Zülfüqarov saxlanılıb. Onlar ifadələrində əməllərini etiraf edib və oğurladıqları kabelləri əridərək Mingəçevirdə metal qəbulu məntəqəsinə satdıqlarını bildiriblər. Yuxarı Qəsil kəndindən keçən Az Telekoma məxsus İnternet kabelini həm yerli, həm kəndli Elcan adlı şəxsdən kəsib oğurlayaraq əritmişəm, Mingəçevir metal qəbul eləməz səhnə satmışam. Pulu 250 manat tutubdu, olan pulu da xərcləmişik. Keçirilən digər əməliyyat nəticəsində isə usta kimi işlədiyi evdən müxtəlif məişət əşyaları və evdəki qapıları uğurlayan Zaur Abidov saxlanılıb. Araşdırma zamanı saxlanılan şəxsin evdə heç kimin olmamasını fürsət bilərək uğurluq etdiyi və həmin əşyaları ayrı-ayrı şəxslərə dəyərindən ucuz qiymətə satdığı məlum olub. Ev yerləri burada olmayıb, həyət mənə tapşırıblar, mən orada usta işləyirdim. Həmin həyətdən ev yerindən icazəsiz bir ədəd seyf qapı, bir ədəd plastik qapı, bir ədəd 4 göz qaz sobası götürərək ayrı-ayrı şəxslərə satmışam. Əldə etdiyim pulu da özüm üçün xərcləmişəm. Daha 2 nəfər rayon sakini əvvəllərdə məhkum olunmuş Rafiq Muradlı və Tehran Nağıyev saxlanılıb. Şəxsi axtarış zamanı Rafiq Muradlıdan metamfetamin və heroin, Tehran Nağıyevdənsə heroin aşkar edilərək götürülüb. Faktlarla bağlı saxlanılan şəxslərin ətrafında zəruri əməliyyat istintaq tədbirləri davam etdirilir.